Əməkdar mədəniyyət işçisi Ədalət Dəlidağlıya söz vermək istəyirik. Axşamınız xeyir, xoş gördük sizləri. Bizim ünlü şairimiz, Azərbaycan xalqının sevimlisi, ruhu qarşısında baş əyən Məmməd Aslanın bugünkü 80 illik yubiley ruhunun içində xoş gördük sizləri. Sağ olun. Haçandı görmürəm. Lap yuxalmışam. Nərgiz nə kef desən süsən, xoş gördüyüm. Səni çəmən boyu xəbər almışam, mənim inci gülüm sənsən. Xoş gördük. Gəldim şəlalənin gür saçın görüm. Zirvədə dağların gül tacın görüm. Ömürdən, bahardan söz açın görüm. Dərələr xoş gördük. Düzən, xoş gördük. Səsində min giley duyuram bulaq. Keçən sonbahardan düşmüşdük uzaq. Sirli dodağından öpüm, barışaq ay məndən inciyib küsən. Xoş gördüm. Aç övrə ürəkli süslü bən övşəm. Qəlbimə od saldın gizli bən övşə. Niyə kirimisən sözlü bən övşə? Nə olar dil açıb desən? Xoş gördük, xoş gördük sizlərə. Allah rəhmət eləsin Məmməd Aslana. Tapan gündən kəsilib ağrım. Qəlbimi göynədən bir hindizarmış. Mən elə bilirdim, buza dönmüşəm. Sən demə qəlbimdə tonqal yanırmış. Zorla düyərdim. Ömrün çəhfəsli keçdi deyərdim. Qurumuşdum, qurumuşdum ülfətindən göyərdim. Xoş gün görən günü ürək baharmış.
Dünyanı gezerdi Mehmet. Yandı hicranına çözerdi Mehmet. Pislerin elinden bezerdi Mehmet. Yaxşı ki dünyada yaxşılar varmış. Allah rahmet eylesin. Sağ ol, Edalet. Sağ ol, var ol.